Salam, hörmətli tamaşaçılar. Sağlıq olsun verilişinin yenə də növbəti buraxılışı efirdədir. Həmişə olduğu kimi bu gündə çox gözəl mövzu ilə qonağınızıq və eyni zamanda gözəl bir həkimin tövsiyələrini eşitməyə hazır olun. Mövzumuz travmalardır. Mən açıq deyim ki, sağlıq olsun verilişinin aparıcılıq müddətində travmatoloqlarla ünsiyyətim olmayıbdır. Amma bu gün ilkdir. Düşünürəm ki, tövsiyələrimiz sizin üçün bu qış qabağında, bu qarlı günlər gələn ərəfədə çox faydalı olacaqdır. Qonağımız, sağlıq olsun verilişinin qonağı, bizim gözəl həkimimiz, tibb üzrə fəlsəfə doktoru, doktor Fuad Əyibovdur. Doktorun, deməli, travmatoloji, ortopedik olan problemləri həll eləməyə yüksək səviyyədə səviyyəsi olan, qabiliyyəti olan bir həkimdir. Odur ki, diqqətiniz bizdə olsun, hörmətli tamaşaçılar. Bu gün biz travmalardan danışacaq. Travmaların formalarından danışacaq. Aydın məsələdir ki, düşünmürəm ki, heç bir insan, yəni bir dəfə də olsun, travma almasın. Doktor, xoş gəlmişsiniz. Xoş gəldiniz. Sizi verilişimizdə görmək bizim üçün çox qürur vericidir. Travmalar haqqında istərdik ki, bir məlumat verəsiniz. Yəni, söhbət təkcə yəqin ki, sümük travmalarından getməz, sümük travmalar da ola bilər, əzilmələr və s. Bu travmaların da, əlbəttə, danışsaq bütün verilişə sığışdıra bilmərik. Ona görə də bugün biz konkret olaraq avtomobillərin çoxaldığı zamanlar və yaxud bu tikinti işlərinin artdığı bir zamanda baş verən qəzalar və yaxud məişət travmaları. Bu haqda danışsa daha konkret olar. Necə baş verir, hansı hallara rast gəlirsiniz? Ən çox bilirəm ki, acil travmatologiyadasınız. Bu təcili travmatologiyada sizə müraciət edilən xəstələr nə üzərində, hansı şərtlərlə gəlir? Buyurun. Çox sağ olun, minnətdaram. Mən də sizi və əziz tamaşaçılarımızı salamlayıram. Həqiqətən suallarınıza mən çalışacağım ətraflı cavab verim. Ancaq bu haqda biz daha geniş danışsaq, bizim vaxtımız yəqin ki, ona çatmaz. Əlbət. Yəni, travma dedikdə biz nəyə anlayırıq? Əslində, onu istərdim birinci vurgulayım. Travma xarici mühit amillərinin bizim orqanizmimizə yetirdiyi təsirlərdir. Yəni, bunlara dediyimiz kimi, biz sadə bir misallar çəkə bilərəm, don vurma, yaralanmalar, belə deyək, yəni ən insanlara aid olmayan tərəfini deyəndə, bunlar da hamısı travmalara aid olunur. Yəni, yol nəqliyyat hadisəsindən zamanı alınan travmalar, hündürlükdən yıxılma nəticəsində məişət travmaları var. Doğrudur. Bu və başqa bir səbəblərdən alınan travmalar var. Doğrudur. Travma bizim məşğul olduğumuz əsasən ətrafların zədələnmələri, döş boşluğu orqanlarını deməyək də, yəni qabırğaların sınıqlarıdır. Ətraf sümüklərinin sınıqları və çıxıqları bu kimi travmalardır. Yəni, xəstələr bizə təbii ki, müraciət eləyəndə ən çox şikayətlər nədən olur? Travma alan nahiyyədə şiddətli ağrıların olması, həmən ətrafın funksional pozğunluğu, funksional pozğunluğun olması və adətən bizə xəstələr çox ağır vəziyyətlərdə müraciət eləyirlər. Çünki bildiyimiz kimi, insan bir yol nəqliyyat hadisəsi zamanı travma alsa, tək bir ətrafı əksər halda da, yəni tək bir ətraf zədələnmir. O, eyni zamanda digər sistemlər də zədələnə bilir. Yəni, bu cür travmalara tibbdə müştərək travma adı verir. Yəni, eyni zamanda bir neçə sistemin zədələnməsi baş verir. Demək, müştərək travma dedikdə biz nəyə anlayırıq? Yəni, müştərək travmalar eyni vaxtda bir neçə sistemin zədələnməsi. Yəni, məsəl üçün, kəllə beyin travması ilə ətrafların sınıqları və yaxud da döş boşluğu orqanlarının zədələnməsi ilə ətrafların hər hansı bir hissəsində, yəni yuxarı və yaxud da aşağı ətrafın zədələnməsi anlamına gəlir. Yəni, bizə də müraciət eləyən xəstələr adətən bu tipdə zədələnmələrlə müraciət eləyir. Və bildiyimiz qədərlə bu cür xəstələrə ilkin anda müdaxilə eləmək, o dediyimiz zədələnmələri vaxtında aşkara çıxartmaq və onlara vaxtında yardım etmək heç də hər zaman asan da olmur. Bəzən bizə çox böyük çətinliklər yaşadır. Nə kimi, doktorum? Nə kimi? Fərz edək ki, misal kimi izah edək. Məsələn, kəllə beyin travması ilə komada və yaxud huşsuz vəziyyətdə xəstə sizə müraciət edəndə təbii ondan siz heç bir şikayət ala bilməzsiniz. Hər hansı bir
zədələnməsinin, şikayətinin harda olmasını haqqında sizə məlumat verə bilməyəcək və siz klinik olaraq deyirik də, yəni görüntü olaraq ilkin o travmanın görüntüsünü mükəmməl mənimsəyib ona ilkin yardım göstərməlisiniz. Yəni burada nədən şübhələnmək olar ilkin olaraq? Hansı hissənin zədələnməsi var, beyin travması və yaxud da qarın boşluğunda hər hansı bir zədələnmə varmı, yoxmu və ani qısa bir müddətdə siz onu aradan qaldırıb və müdaxilə eləməyə çalışmalısınız. Təbii ki, bizə aid olan travmatoloji, daxili qanaxmalar ola bilər, bəli, düz vurğuluyursunuz. O zaman cərrah, neyrocərrah tam bir briqada işləməlidir o xəstə üzərində. Reanimatoloq ilkin olaraq, ilkin həyatı vacib orqanların bərpa olunması üçün onun müdaxiləsi lazım olur. Ondan sonra digər mütəxəssislər eyni anda eləcə də biz yardım etməliyik və bu cür xəstələrlə işləmək belə deyək də çox çətindir. Çətin. Və dünya praktikası onu göstərir ki, belə bir dünyada yəni bizim həkim kimi vurulsaq, yəni xüsusi şöbələr yaradılır bu cür. Müştərək travma şöbələri və bu cür xəstələr birbaşa ora aparılır, o şöbələr aparılır. Yəni orada adını bayaq qeyd elədiyimiz bütün mütəxəssislər eyni anda xəstəyə müdaxilə edə bilsin. Yəni məsələ bundan ibarətdir. Doktor, sonra sözü kəsməli olacağım. Bu yerdə gəlmişəm, sual vermək istəyirəm. Bax, o travma almış bir şəxs, əlbəttə ki, birinci həkimin yanında olmur. O, həkim yanına gələnə qədər, xəstəxanaya gələnə qədər müəyyən bir etaplardan keçir. Yıxıldığı yerdən və yaxud aldığı qəza olan yerdən çıxarılmasından tutmuş, həkimin yanına gələnə qədər o dövrdə hansı nüanslara fikir verməlidir insanlar? Aydın məsələdir, bunu bəzi adamlar bilir, ancaq bir də təkrarlasa faydası var. Həqiqətən, müasir və bugünkü devrimizdən səsləşən bir sualdır. Nəyə görə demək istəyirəm? Bu problemlərlə biz də bir həkim kimi çox rastlaşırıq. Nədir problem olaraqdan? İlkin xəstəyə ilkin yardımın göstərilməsi. Yəni, bunu nəinki bir həkim ixtisası olan bir insan, hətta sadə bizim öz insanlarımızla, yəni digər ixtisası olan insanlar, yəni adi bir fəhləsindən tutmuş, hamı bu işi bilməlidir ki, bəli, çünki bəzən elə olur ki, ilkin göstərilmiş yardım, belə bir söz var, sonuncu olur. Yəni, bu nə deməkdir ki? Yəni, əgər vaxtında ilkin yardım düzgün göstərilirsə, xəstəyə müdaxilə düzgün olunursa, sonraki bizim etdiyimiz müalicələrin və müdaxilələrin də effekti daha yaxşı olur. Yəni, buna misallar çəkəm və elə tamaşaçılarımız üçün də bir neçə misal da göstərə bilərəm. Məsəl üçün, ətraf zədələnir, fərz edək ki, ətrafın sınığı olur, xəstə klinikaya gətirilir, qol sallanıqlı vəziyyətdə, heç bir fiksasiyasız, yəni belə deyək də, hərəkətsizləşdirmə aparmadan və bu zaman hər hansı bir fəsad da rastlaşmaq olur. Məsələn, sınmış sümük fragmentlərinin ucuları damar sinir dəstəsini zədələyə bilər və bu da ikincili bir problemə gətirib çıxarda bilər. Ona görə də ilkin zədələnmiş nahiyə fiksasiya olmalıdır. Yəni, fiksasiya nədir? İndi tamaşaçılarımız nədir? Yəni, hərəkətsizləşdirilməlidir. Fərz edək, yuxarı ətraf zədələnib onu sadəcə bir ləçək sarğısından boynundan asmaq, bunun özü elə bir fiksasiya növidir. Fərz edək, aşağı ətrafda hər hansı bir zədələnmə var. Əl altında heç bir vasitə olmasa da, bir ayaq ətrafın digər ətrafa fiksasiyanı bəlkidilməsi və yaxud da əlimizin altında olan hər hansı bir taxta parçası deyək, yəni bir kardon parçası, hər hansı bir əşya ilə ətrafı fiksasiya eləyib bir əl altında olan bint varsa bintlə, bint sarğısı yoxsa hər hansı bir ləçək sarğısı ilə həmən ətrafı fiksasiya eləmək ilk yardımlardan biridir. Sonraki mərhələdə təbii ki, əgər təcili yardım həkimi müdaxilə eləyirsə, indi onlara aid olan hissələri var. Xəstələrə vaxtında ağrı kəsicilərin vurulması, qanaxma varsa ilkin olaraq qanaxmaların saxlanılması. Bu, xəstənin sonraki belə deyək, müalicəsində və sonraki etapda bizə çox böyük faydası toxunur. Bəs daxili qanaxmalarda necə? Müəyyən dərəcədə insanlar nəyə fikir verməlidir həmin ərəfədə ki, bu travmalar daha da böyük vüsət almasın? Məsələ, ola bilər, bilmir insanın daxilində travma var, yoxsa yoxdur? Əslində, belə deyək, onu hər hansı bir sıravi insan onu təyin eləməyi biraz çətin olar, amma ən azından şübhələnmək olar. Nə barədə? İndi bəzi əlamətlər biz deyə bilərik, o əlamətlər tək qanaxmaya məxsus deyil. Məsələn,
rəngin həddən artıq avazması, bəzəli soyuq tərin basın, xəstənin soyuq tər basır, rəng avazır, huş itməsi. Yəni bu düzdür, qan axmalara da məxsus bir əlamətdir. Ancaq ağır travmatik şokdan da dediyimiz bu əlamətlər ortaya çıxa bilər. Yəni elə bir həssas insan ola bilər ki, sadəcə bağcı sümüyü fərzəliyə sınır və yaxud da barmaqda qorxudan rəng yavazıyır, soyuq tər basır xəstəni. Yəni bu cümləmizdən elə çıxmaz. Yəni bu konkret onun əlamətdir. Amma ilkin olaraq köməklik kimi deyə bilərik. Yəni bu əlamətlər qan axmaya şübhə yaradır. Nəbzin həddən artıq yüksəlməsi, yəni nəbz həddən artıq yüksək olur o xəstələrdə. Ən azından birinci xəstəxanaya və ya təcil yardıma tez çatdırmaq lazımdır. Təbii, ümumiyyətlə travma almış xəstənin yəni belə bir maarifləndirici söhbətimiz olsun. Ona görə deyirəm, bizim insanlarda deyək, çünki mən açığı digər bəzi dövlətlərdə də olmuşuq, onlarda bizim qədər bu vüsət almayıb, açıq danışaq. Yəni, sınıqçı, çıxıcı söhbəti var da, el həkimi. Mən onu verəcəkdim, bəli. Yəni, el həkimi, el arasında həkim deyirlər də. Yəni, bəzən xəstələrimizi yanlış olaraq insanlarımız, bilmirik də, hər hansı bir problemdən və yaxud da düzgün maariflənmənin düzgün olmamasından xəstə sınır ətrafı birinci ağırlarına gələn o olur ki, xəstəni biz tez sınıqçıya aparırıq, sınıqçı buna müdaxilə eləməlidir, sınığını salmalıdır, ətrafını düzəltməlidir. Yəni, belə bugünkü müasir 21-ci əsrdə o cür addımlar, o cür fikirlər mənə gəlir ki, yanlışdır. Buna səbəb nə olur? Yəni, müəyyən bir vəsait xərcləməmək üçün olur? Yoxsa, şükürlər olsun, dövlətimizdə siz təcili yardımda işləyirsiniz, təcili xəstələrlə çox ünsiyyətdə olursunuz. Heç kimi məcbur eləmir də ödəniş eləsin və s. Müəyyən dərəcədə bunu insanlar öz özlərində yəqin müəyyən bir səbəb var ki, elə müraciət edirlər də? Yəni, mən onu əsasən maliyyə ilə bağlamazdım sözün açığı. Nəyə görə deyək ki, yəni mən inanmıram ki, heç hər hansı bir sınıqçı heç bir maliyyə qarşılığı olmadan ora müdaxilə eləyir. Heç ona mən inanmıram əslində. Amma birinci, ilk növbədə bayaq qeyd elədiyimdir, maarifləndirmə söhbətidir. Yəni, əsas insanlarımızı maarifləndirib yönləri dəyişmək lazımdır ki, yəni bu zaman bunu etmək lazımdır. Bu tədbirdə, məsələn, ətraf zədələnib, sınıqsa, sınığa şübhən varsa, sən birinci onu həkimə göstərməlisən, həkim müdaxilə eləməlisən. Fərz edək, bizə rəngin olmalıdır, onun vurgulamasıdır. Xəstə bizə müraciət edir. İlkin mən baxıram, şübhə yaranır ki, fərz edək ki, bu ətrafda sınıq var. Amma mən onun hər hansı bir digər instrumental müayinə aparmadan xəstəyə digər bir etaplı müdaxiləni eləyə bilmərim. İxtiyarım da yoxdur. Fiksasiyasını və yaxud da gips sarğısı qoymaq və yaxud da deyim ki, ətrafın sınıb, sabah əməliyyat olunmasın, heç bir müayinə aparmadan. Amma bu sınıqçılarda belə mi olur? Yox. Yəni, xəstə daxil olur, qolun çıxmışdı və yaxud da sınmışdı, düzəltdim, qoyur gips sarğısını və yaxud da gips də deməyək ona, yaxı deyirlər, yumurta ilə xəmri yaxır, çıxır. Bir gündən sonra da xəstənin ətrafında hər hansı bir ikincili dəyişikliklərlə damar sinir dəstəsinin çıxılması, el arasında dedikləri qangrena, onun gecikmiş vəziyyətdə xəstələr bizə müraciət edir. Onda da artıq bizim işimiz ya xəstənin məcburi ətraf amputasiya olunur, ən yaxşı halda da uzun çəkən çox mərhələli müalicəyə başlayırıq. Yəni, halbuki o xəstə vaxtında düzgün müdaxilə olunsa, düzgün istiqamətləndirib, düzgün həkimə müraciət eləsə, o daha yaxşı, daha nəticəsi daha gözəl olardı. Bax, bayaq dediyimiz o sınıqçılarla olan ağırlaşmalar yəqin ki, çox gəlir. Bəs burada müəyyən dərəcədə deformasiyalar, hansı ağırlaşmalar olur ki, sizə təkrar təzədən əməliyyata ehtiyac olur? Deməli, belə bir ən çox rastlaşdığımız ağırlaşmalar nədir? Düz qeyd edirsiniz, sınıqçı tərəfindən müdaxilə olunur, sümü fragmentləri, yəni onun deməsi qədər ilə düzəldilir, yaxı qoyulur, xəstəni bir ay, iki ay müddətində sınıqçı öz nəzarətində saxlayır, müalicəsi ilə məşğul olur. Yəni, yaxı açıldıqdan sonra, yəni artıq yaxı çıxarılır, yaxı çıxarlıqdan sonra həmin ətrafda deformasiyanın qalması, ətrafın funksional pozğunluğunun olması, düzgün bitişmə, bəli, qeyri-düzgün bitişmə meydana çıxır. Bu halda da artıq ikinci yol, ancaq bir yol qalır, xəstələr müraciət edir həkimə. Doktor, qısa bir reklam aramız var. Baxıb qayda səhmət olmasın.
Buyurun, doktor, devam edelim yine. Bəli, ikincili əməliyyat ətrafın yenidən sındırılması, yenidən yeni bərpa olunması, ətrafın oxunun düzəldilməsi, fiksasiyası və bu ikincili əməliyyat necə deyərək, birinci etapda olduğundan daha uzun, daha ağır həm həkim üçün, həm xəstə üçün, təbii, həm xəstəyə, həm də ki, həkim üçün çox ağır bir mərhələnin başlanğıcını qoyur, belə deyək. İndi bəs belə bir məsələ də sual alıma gəlir. Bəzən olur kəskin alətlərlə ətrafın kəsilməsi, eyni zamanda sümüyün kəsilməsi. Və belə hallarda, yəni inanmıram ki, ən çox da ustalarda rast gəlinir barmaq kəsilməsi və s. də. Belə halda müəyyən dərəcədə təcili yardım olaraq həmin insanlarda həmin fraqmentləri, bədən üzvünün fraqmentlərini bərpa eləmək mümkün olurmu? Bəli, onu da deməli, düz qeyd edirsiniz. O da ən çox bugünkü zamanımızın, yəni zamanada rastlaşdığımız travmalardır. Bayaq başda qeyd elədik ki, texnika inkişaf eləyib, tikintilər filan. Bunun da müəyyən nüansları var. Əgər xəstə vaxtında düzgün yönləndirilib, düzgün müdaxilə olunarsa, yəni zaman müddəti var da, ilk 3-6 saat ərzində və yaxud da tez, qısa müddətdə ətraf 3-6 saat. Ən qısası da, ən uzaq 6 saat ərzində. 6-8, yəni nə qədər tez olsa, belə deyək də, bir o qədər daha yaxşı effekt və nəticə almaq olur. O xəstələr vaxtında müdaxilə üçün müraciət olunsalar, bəli, ətrafların bərpası da mümkündür. Bugün tibb elmi o qədər inkişaf edib ki, implant qol tikirlər, yəni digər insandan götürüb bir insana, bəli, allotransplantant kimi, allotransplantant kimi ətraflar tikilir. O ki, qaldı özünün ətrafını vaxtında müdaxilə çatdırıb və tikilib o ətrafı qutarmaq olur. Amma burada da bir nüansa toxunmaq istəyərəm. Nəyə görə? Sırf bunu da bir marifləndirici nüans kimi, yəni həkimlərə görə. Bəzən olur ki, xəstə gedir, filan həkim filan ətrafımı tikmişdir. Amma gətirdim bura, filan həkim bunu tikmədi, tikə bilmədi və yaxud da tikdi, alınmadı. Bu da bir nüansdır. Yəni, heç elə bir şey yoxdur ki, yəni mütləq bu ətraf tikiləcək və bu ətraf mütləq bərpa olacaq. Belə bir şey də yoxdur, o demək deyil. Amma bərpa olunmalıdır, bu mütləqdir. Burada kəsilmədən də asılı bir şey var. Təbii, kəsilm. Ola bilər ki, fərz eləyək, elə bir travma alır ki, ətraf, məsələn, əzilmə var, sıxılma var. Bir də var kəsilmə. Bunlar tam fərqli bir travmalardır. Xəstə ağır yol nəqliyyat hadisəsində ayaq qalır, hər hansı bir əşyanın arasında sıxılır, qopur. Bu tam başqa bir nüansdır. Bir də ola bilər ki, bəli, dediyimiz ki, iti əşyalarla, mişar, şüşəyə, hər hansı bir iti əşyalarının ətraf kəsilir. Onun bərpası ilk qeyd elədiyimizin bərpasından daha asandır və daha rahatdır. Və effekt olaraq, nəticə olaraq da ondan nəticə almaq daha yaxşı olur. Toxumalar düz kəsilir, deyilmiş. Təbii, nəinki sıxılmış ətraf, əzilmiş ətraf gətirir ki, filan həkim bunu tikmişdi, niyə tikmirsiniz, tikməlisiniz. Məndə bir xəstə olub, əlində deməli, dəmir yol xətt üzərinə yıxılıb, dəmir yolu reisdə, dəmir qatar keçib, huşunu itirib xəstədə. Eyni anda bayaq qeyd edəyim ki, mənim kəllə beyin travması, beyin əzilməsi, müştərək travma, dəyib başı, ətraf da düşüb reisin üzərinə və ətrafı, üç ətrafı, yəni yuxarı ətrafda barmağın üçünü qopartmışdı. Amma iki barmaqla bizə müraciət eləmişdi. Xəstə gələndə təbii, dediyim ki, ajataj, qorxu, həyəcan. Yəni, kəsim bu ətrafımda, daha mən cavan oğlandır da, yaşaya bilmərəm, belə kimi sözlər. Amma biz o xəstə ilə müəyyən psixoloji söhbətlər aparıb bir neçə saat sakitləşəndən sonra biz o iki barmağı, yəni birinci və ikinci barmağın buna həyatı nə qədər vacib bir rol oynayacağını anladı uzun zəniyyət və biz o iki barmağı qutardıq, belə deyək, saxladıq tam aktiv vəzədə və bugün də xəstəmiz həmin o iki barmaqla həyatı özünə vacib olan ehtiyaclarını ödəyə bilir. Bəs belə-belə hallarda o travma almış şəxsin yanındakı insanlar ki var, həmən dəqiqə yardımdan qabaq özləri qorxub qaçanlar da olar yəqin ki və o xəstənin özü üçün də böyük travma olar bu belə məsələlərdə. Yəni, ehtiyac varmı ki, insana heç o qorxma deyəsən, müəyyən dərəcədə dəstək olasan, ki, xəstəxanaya çatana qədər onun ətrafının zədə almasını bildirməyəsən, qanaxması varsa saxlayasan, bu cür yanaşma daha yaxşı olmazmı? Təbii, ilkin anlarda bu cür xəstələrə, yəni ağır travmaya uğramış xəstələrə birinci olaraq psixoloji dəstək çox böyük
rol oynayır. Hı-hı. Düz vurğulursunuz. Yəni psixoloji dəstək dediyimiz nədir? Yəni onu özün də ondan öncə pis vəziyyətə qalıb onun böyrünə yıxılmayasan belə deyək də. Yəni dəstək olasan, ilkin özünü itirməyərək ona yardım göstərmək, bayaq qeyd elədiyimiz qan axmanın saxlanması, ilkin olaraq təcili həkimə çatdırılma bu kimi təbii insanın yanında olan, ətrafında olan insanlardan bu dəstək mütləqdir. Yəni ona görə də İndi onu hər bir insandan biz tələb eləyə də bilmərik. Hı-hı. Təbii indi həkimik biz özümüzə bilirik. Baxın, harada zədalabdır? Bəli, insanın öz yaxın adamı olanda bir qədər daha çətin olur. Düzdür, yəni o anda özünü itirmə falan. Amma bacardığımız qədər yəni insanlarımızdan onu xahiş edə bilərik. Yəni bu anlarda özlərini itirməsinlər və ilkin olaraq ən azından qan axmanın saxlanılması və xəstənin təcili ən yaxın həkim tibb məntəqəsinə və yaxud da həkimə Məsir. Qədər müəssisəyə təcili yardım məntəqəsinə çatdırılması mütləqdir. Doktor, bax, indi mən bilərəm ki, bu açıq travmalar baş verir. Bir dəfə qapalı sınıqlar, hansılar ki, ən çox rast gəldiyimiz orqanlar kimi, mən düşünürəm özümdə ki, bu sümünün başları və yaxud daban nahiyədə hündürlükdən turlanma nəticəsində qırılmalı. Belə vəziyyətlərdə hansı etaplardan keçir pasiyentlər, necə yardım göstərirsiniz, neynə mümkün olur? Deməli, qapalı, ümumiyyətlə, sınıqlar bir qısa xilasa verək. Hı-hı. Yəni, sınıqlar bizdə olur, düz qeyd edəcəyik. Qapalı və açıq sınıqlar ola bilər. Yəni, açıq sınıq dediyimiz anda dəri və dəri altı toxumanın tamlığının pozulması olur. Yəni, sümüyün üzəri, belə deyək də, sümüklə xarici mühit arasında əlaqə yaranır. Hı-hı. Bir də var, bəli, qapalı sınıqlar bu zaman dəri və dəri altı toxuma tamlığı pozulmur. Hı-hı. Və bu qapalı sınıq hesab olunur. Hı-hı. Burada da sınığın xarakterindən və təsnifat var da. Hər bir sınığın bir siz terminal tipdə olduğu kimi travmatologiyada da sınıqların xüsusi təsnifatı var və müalicə taktikasını başlayanda əksərən o təsnifata yön veririk və o təsnifat əsasında müalicə taktikamızı seçirik. Fərzən uzun borulu sümüklərdə cərrahi yolla müdaxilə həm müalicəmiz qısa deyək, yəni müalicəmiz cərrahi ola bilər, bəzi hallarda da konservativ müalicə taktikası seçə bilirik. Hı-hı. Yəni konservativ müalicə taktikası dediyimiz müasir devirdə gips sarğılarının qoyulmasıdır. Hı-hı. Yəni gips sarğıları ilə bu yer dəyişməyən sınıqlar olur bəzən. Yəni o yer dəyişməyən sınıqlarda konservativ gips sarğıları qoyub müalicəmizi davam etdirə bilirik. Hı-hı. Ancaq əksər hallarda, yəni bugünkü günümüzdə reallıq onu göstərir ki, əksər xəstələrimiz cərrahi müdaxiləyə yönəlir. Çünki sınıqların xarakteri o qədər dəyişilib ki, yəni ağır formada sınıqlarla razı ağırlaşıb. Yəni bu da avtomobil əsridir, sürətli avtomobil qəzaları, tikintilərdən yıxılma. Yəni bu zaman daha hündür mərtəbələrdən. Bəli, daha hündür mərtəbələrdən yıxılma. Yəni bu zaman yer dəyişməyən sınıq anlayışı keçcədə artıq özünü doğrultmur. Yəni çox nadir hallarda rast gəlmir. Yəni çox nadir hallarda olur. Ona görə də cərrahi müdaxiləyə daha çox üstünlük verilir məcbur olaraq. Yəni bu zamanda sınığın xarakteri, lokalizasiyası hamısı nəzərə alınır və ona uyğun əməliyyatdan öncə planlaşdırılır. Əməliyyatdan öncəki planlaşdırma aparılır, xəstə müayinə olunur və ona uyğun müalicə taktikamızı seçirik. Yəni intramedulyar metal osteosintezlərdən istifadə olunur, yəni sümük iliyi daxilinə qoyulan implantlar. Hı-hı. Və yaxud da ekstrakortikal metal osteosintezləri var, yəni sümük üstü üzərinə. Bir də açıq sınıqlar zamanı ocaqdan kənar osteosintezləri. Məsələn, ən çox xalqımızın sevdiyi, yəni daha çox tanış olan Elizarov aparatı misalında. Yəni bu zaman sınıq yerinə, yəni ocağa müdaxilə olunmadan ocaqdan kənar millər keçirilir. Yəni onun müasir modifiya formaları da var, xüsusi aparatlar. Yəni, xarici fiksator aparatları. Bu zaman onlardan da istifadə etməklə müalicəmizi davam etdiririk. O Elizarov aparatında əsas o prinsip nədən ibarətdir? Yəni əsas prinsip deyəndə prinsip ondan ibarətdir. Ən çox bayaq da qeyd elədim. İstifadə edirik onu açıq sınıqlarda. Yəni açıq sınıqlarda daxilə hər hansı bir implantın, metal fiksatorun yerləşdirilməsi infeksiya qorxusunun artmasına və ikincili əlavə problemlərin çıxması yaranması ehtimalı ilə biraz daha risklidir. Ancaq müasir devirdə
Yəni ilkin olaraq antibiotiklərin güclü antibiotiklər, müasir antibiotiklərin təsirindən onu da edirik bəzi hallarda. Yəni bir neçə il bundan öncələrə baxdıqda, yəni bu gün açıq sınığa da daxili implant yerləşdirmək olur. Yəni dediyim kimi güclü antibiotik terapiya, digər dərman vasitələrindən onun qarşısını almaq olur, amma yenə də ümumi prinsip olaraq götürdükdə açıq sınıqlarda daxilə implantların yerləşdirilməsi məqsədə uyğun deyil və düzgün sayılmır, belə deyək. Başqa əlimizdə imkan olurlar bu işə? Bəli, yəni bunu belə deyək də, ikincili risk etməyək də, yəni olunmamaq üçün. Bir də əlavə xəstə üçün də təkrari əməliyyatlar filan, yəni bəzən olur. Yəni, digər dövlətlərdə elə olunur, ilkin olaraq xarici fiksator aparatından qoyurlar, məsələn, 3 həftə yara sağalır, ondan sonra keçirlər ikincili olaraq daxili implantlar. Yəni, daxilə qoyulmuş implantlar xəstəni bir o qədər narahat etmir. Həyatı funksiyalarının bərpası üçün daha əlverişli olduğuna görə onlar o yolu daha uyğun satsınlar. İndi biz də etap-etap o mərhələlərə gedirdik, yəqin ki, inşallah. Sonra bu, birə bir sual, belə də əlbəttə ki, müxtəlif vidalarla, müxtəlif plastiklərlə sümüklərin bərkidilməsi. Bu, hansı sümüklərdə daha çox özünü doğruldur və hansı belə də travmalarda daha çox ehtiyac duyulur? Siz bayaq da qeyd elədim. Burada konkret olaraqdan qeyd eləsək, belə deyə bilərəm mən qısa. Yəni, bu mütləq deyil. Yəni, uzun borulu sümüklərdə ən çox istifadə eləməyə çalışırıq. Yəni, sınığın yenə xarakterindən və xüsusiyyətindən asılı olaraq. Uzun borulu deyilsə, yəni, yəni bu bazı sümüyü, bazı sümüyü bu tip sınıq sümüklərdə, baldır sümüklərinə qamış sümüyü, belə deyək. Bunlarda intramedulyar metal osteosintez, yəni sümük iliyi daxilinə implant yerləşdirilir. Bir də, onlar daimi qalmır, müəyyən dərəcədən sonra çıxır. Yəni, adətən, bəli, müəyyən sümük bərpa olayan tamlığı, belə deyək, mazol deyirik. Sümük döyənəyə əmələ gəlir, tam sümük bitişdikdən sonra biz o implantları xaric edirik adətən. Yəni, onda hər bir sümük üçün müəyyən müddət var. Yəni, həm o sümüyün xarakteri, sümüyün özündən, yəni qamış sümüyü, but sümüyü dedikdə, indi bazı sümüyü, yəni hər birinin özünün müəyyən bitişmə müddəti var. Bir də ki, xəstənin təbii özünün fərdi xüsusiyyətləri, yaş xüsusiyyəti, sonra yanaşı xəstəliklər filan, yəni bunlar da bitişmənin müddətinin uzanmasına təsir edən faktorlardan biri. Yəni, implantlar çıxarıla bilir. Yəni, çıxarılmalıdır əslində, çıxarılır. Bəs bu but sümüyünün başı bu dəqiqə yaman aktuallaşır müəyyən dərəcədə. O sınıqlardan biraz danışaq. But sümüyünün başı neçün yaranır, necə olur, nədən sonra olur? Deməli, düz yəni, but sümüyünün boynunun sınıqları adətən yəni, yüzdə olaraqdan yaşlı adamlarda daha çox rast gəlinir. Yəni, 60-65 üzəri insanlarda daha çox rast gəlinir. Yəni, bu sümüyün boynunun xarakter olaraq orada da bunları iki qrupa bölürük. Yəni, qısa deyim, tamaşaçılarımızı çox yormayaq. Yəni, lateral tipli və medial tipli sınıqlar var. Yəni, nə qədər sınıq xətti bu sümüyünün başına yaxın keçirsə, o tipli sınıqların bitişmə ehtimalı və sonrakı mərhələdə sağalma belə deyə ehtimalı daha azdır. Ancaq bu sümüyü, yəni lateral bayra doğru bu sümüyün burmalardan keçən burmalar arası, burmalar altı tipli sınıqları var. Yəni bu tip sınıqlarda isə bitişmə ehtimalı yüzdə olaraq daha çoxdur. Yaxşı. Yəni bunları adını bayaq qeyd elədiyimiz hər hansı fiksatorlardan biri ilə fiksasiya edib, yəni implant qoyub, bərpa eləmək olur adətən. Yəni burada da yenə xəstənin yaş xüsusiyyəti, yanaşı xəstəlikləri. Fərz edək, indi 85 yaşında bir insanın, 90 yaşında bir insanın sümüyünü fiksasiya edib və bərpa eləmək bir o qədər də asan bir şey deyil. Yəni, buna da çözüm bulunub, yəni çıxış yolu var. Müasir endoprotezləşmə əməliyyatları bilirsiniz. Çox yayılıb. Bu sana çox yayılıb və artıq ölkəmizdə də çox istifadə edirik. Biz özümüz, biz tərəfdən də icra olunan əməliyyatlardandır. Yəni, tək travma ilə məşğul olmaq. Yəni, travmadan doğan səbəblərdir. Rekonstruktiv məsələlər var, bəli. Aradan qaldıra bilərik. Yəni, endoprotezlər ən çox, dediyim, bu tip sınıqlarda, bu sümüyün boynunun medial tipli sınıqlarında və bəzi hallarda, hansı ki, sümük tamlığını bərpa eləmək, yəni mümkün olmayan hallarda, bəzən lateral tipli sınıqlarda da endoprotez əməliyyatlarından istifadə edərək
xəstəni qısa müddətdə aktivləşdirə bilirik? Əlbəttə ki, bu endoprotezlər, ümumiyyətlə bu protezlərlə bağlı məsələlər çox geniş mövzudur. Azərbaycanda tətbiq edilməsi insanlarımızı bizi sevindirir. Əvvəl bilirəm ki, insanlar uzun müddətli çəliklə gəzirlər və bu tümünün başı belə deyilsə ki, sınıqları bərpa olmurdu. Başqa hansı orqanlarda protezləşmə daha aktual olubdur son zamanlar? Yəni orqanlarda dedim, yəni oynaqlarda, oynaq olaraq da, yəni but çanaq oynağında, diz oynağında, yəni bugünkü zamanda, yəni aşıq baldır oynağında da endoprotezləşmə əməliyyatları icra olunur, yəni dünya miqyasında. İndi bizdə bir o qədər vüsət almayıb. Yəni mil sümüyünün adi bir misalda sizə qeyd edə bilərəm. Mil sümüyünün başı sınıqları dediyimiz bir tipdə sınıqlar var. Yəni oynaq daxili hesab olunur. Yəni son dövrlərə qədər onu biz xaric edib, yəni əgər qırılıb sınandan sonra bu mizmin başı biz onu xaric eləyib, rezeks eləyib tulluyurduq. Fiksasiya eləmir. Yox, yəni o mümkün olmurdu onu. Adətən ağır tipli sınıqlarında o olur. Bəzən belə deyək də parçalı, iri parçalı qırıqlar onda onları şuruplarla, vidalarla bərpa edirdik. Yəni belə toz şəklində dönür. Bəli, adətən çox qəlpəli sınıqlar törənir və bunları biz xaric edib, xaric edib, rezeks eləyib çıxardırdıq. Ancaq müasir tibb aləmində inkişaf edir. Hətta onu belə endoprotezlə əvəz eləmək olur. Mümkün müasir dövrdə, bəli. Doktor, yenə qısa reklam aramız var. Yenə baxıb qayıdaq, zəhmət olmasın. Doktor, reklamlarımız bitdi. Yenə mövzumuz davam edir. Düz oynağında travmadan sonra deyək əmələ gələn, yəni təbii düz oynağında but çanaqdan fərqli xüsusiyyət nədir ki, sınmış qamış sümüyün kondilusundan but sümüyün kondilusu da belə deyək əmələ gətirir. Düz oynağı biraz mürəkkəb quruluşa malikdir. Bəli. Yəni onun sınıqlarını endoprotezləşmə eləmək olmur həmin anda. Yəni sınıqdan sonrakı fəsadlar, artrozlar deyək, qonartroz, koksartroz, but çanaq oynayır. Yəni sınıqdan sonra düz oynağında hər hansı bir məhdudiyyətlər yaranır, hərəkət pozğunluq, funksional pozğunluq yaranır və bunun son etapda aradan qaldırmasının çıxış yolu endoprotezlərin qoyulmasıdır. Yəni düz oynağına da biz endoprotezlərin qoyulmasını tətbiq edirik və xəstənin qısa müddətdə öz funksionallığını bərpa etməsi, yəni bəzən olur ki, o gənc insanlarda olur, indi yaşla bağlı yaşlı adamlarda o, yəni hər hansı bir çıxış yolu olur, ancaq gənc insandır. Diz oynağında heç bir funksional pozğunluq, heç bir hərəkət yoxdur, öz əmək qabiliyyətini itirmiş. Gərək onu ya fiksasiya eləsən, ya da bərpa edəsən. Təbii, ya oynaq artrodez dediyimiz, yəni oynağın tam hərəkətsizləşməsi olur. O da təbii ki, insanın əmək qabiliyyətini itirilməsi, əlillik və s. bu gətirib buna çıxardır. Yəni onu aradan qaldırmaq üçün ən yaxşı çıxış yollarından biri dediyimiz endoprotezləşdirmə, oynaqların yeni suyuna oynaqlarla əvəz olunması. Yəni bu xəstələr də adətən, yəni əksər hallarda öz əvvəlki vəziyyətinə qayıdır. Yəni funksional və əmək qabiliyyəti müəyyən qədər bərpa olur. Yəni insan əvvəlki aktiv vəziyyətinə tam dönməsə də, amma özünü tam funksional idarə edə bilir. Yəni əmək, tutalım ki, müəllimdir, üz işinlə məşğul ola bilər. Təbii ki, ağır işdə fəhlə gedib, düzdür, bir o qədər ona çətinlik törənər, gedib fəhləliyə. Amma ki, yüngül, hər hansı bir yüngülləşdirici bir işlə əmək fəaliyyətindən məşğul ola bilər. Ən azından əmək qabiliyyətini itirməz, belə deyək. Biz ümumiyyətlə bu protezlər, belə desək ki, müəyyən bir müddət ərzində qoyulur, yoxsa belə bir ömür bəs edir insana, yoxsa müəyyən dövrdə dəyişmək istəyir? Xeyr, təbii onların da özlərinin xüsusiyyətləri var. Yəni, metalın formasından və qoyulmuş endoprotezin növündən və formasından, qoyulan implantdan asılı olaraq, yəni ortalama götürəndə 15-20-25 il ərzində o endoprotezlər insanlara xidmət edə bilir. Bəs bündür, biraz da uşaqlara yer ayıraq. Son zamanlar uşaq sümüklərinin sınıqları, uşaqlarda baş verən travmalar, ən çox da əlaqsız mən rast gəldiyim, gördüyüm, yəni, bu dirsə hənayəsinin qılsınıqları, təcili müəyyən əməliyyətlərə ehtiyac olmaq, bu haqda nə deyə bilərsiniz? Bunlarda özəllik uşaqlarda nədədir? Hansı yaş dövrünə qədərdir ki, yəni, valideynlər diqqətli olmalıdır ki, bəzi orqanlarında sınıq vərdiş halını almasın? Uşaqlarda əsas xüsusiyyət nədir? Yəni, diqqət edəcəyimiz və müdaxilə zamanında eləcə də. Uşaq sümüyü bilirsiniz ki, hələ inkişafdadır. Yəni, yetkin insanlarda elədir ki, sümüyü artıq inkişaf edib, formalaşıb. Ancaq uşaqlarda o inkişaf boyatma zonası dediyimiz sümükdə epifizar hissələr var. Yəni, boyatma zonalarda. Yəni, onlar zədələndikdə, bəzən travmadan sonra ən çox bizə
problem yaşadan və eləcə də xəstəyə və valideynə. O zədələndikdən sonra sümüyün boyatma belə deyək də, boyatmasında müəyyən deformasiyalar, boyatdıqca müəyyən deformasiyalara yol açır. Bəzə iç səhətdə boyatma zonasında zədələnmə varsa, dirsək oynağı nahiyəsində, dirsəkdə valgus deformasiyası dediyimiz deformasiya formalaşa bilər. Yəni, sümük bir tərəfdən inkişafı dayanır, digər tərəfdən inkişaf gedir. Yəni, belə deyək, loru dildə izah eləməyə çalışsa. Və yaxud da ki, inkişaf etdikcə sümüklərdə deformasiyalar artır. Gec-gecə deformasiya olunmuş sümük inkişaf eləyir. Yəni, ona görə də təbii uşaqların travmalarına daha incə, daha həssas yanaşmaq lazım olur. Və bir də bizim həkim olaraqdan çalışırıq, diqqət edəcəyimiz nüans nədir? Uşaqlarda olan sınıqları çalışırıq cərrahi müdaxiləyə etmədən. Yəni, cərrahi müdaxilə əz yönada ya da qapalı repozisiya deyirik də. Sümüklərin sınıqlarını qapalı əllə repozisiya eləyib fiksasiya eləmək və yaxud da müdaxilə etsək də belə mal invaziv, yəni kiçik az travma yetirməklə müdaxilə eləyək ki, sonraki etaplarda Yəni, mərhələlərdə belə deyin, uşaq inkişafında problemlər yaşanmasın. Yaşanmasın. Bundan başqa, doktor, mən bildiyim qədər, yəni, bildiyim qədər də bu qabırqa sınıqları, yəni, qabırqaların aldığı travmalar təcil olaraq sizə daha çox müraciət edən kateqoriya aiddir. Belə məsələlərdə o fiksasiya necə baş verir, necə bərpa edirsiniz? Bəzən olur, mən bildiyim qədər insanlar qabırqasının sınığını heç bilmir müəyyən dövrdən sonra, yəni, deformasiya olunanda bilir və s. Burada gedişat nələrə rast gəlir siz ən çox? Yəni, burada da, belə deyək, qabırqaların sınığının fəsadlaşmış və ya fəsadlaşmamış formaları ola bilər. Yəni, fəsadlaşma dediyimiz nədir? Yəni, qabırqa sınır və döş boşluğu orqanlarını zədələyir və daxili döş boşluğuna qanı sızmalar, pneumotoraks, hematoraks dediyimiz, yəni döş boşluğuna havanın və qanın daxil olması, ağciyərin zədələnməsi fonunda. Yəni, bu zaman təbii ki, xəstənin vəziyyəti daha da ağır olur və ona müdaxilə etmək daha vacib olur. Ancaq bəzi hallarda olur ki, bayaq da qeyd edəyim ki, sadəcə el arasında çat deyirlər də, yəni sümük qabırqa sınır yerindən qaçmır fragmentlər. Yəni, bunları müalicə etmək konservativ yolla, yəni əgər böyük bir fəsad yoxdursa, xaricdən xüsusi korsetlərin geyindirilməsi, xüsusi sıxıcı sarğıların qoyulması və müəyyən medikamentoz dərman preparatları ilə müalicəni aradan qaldırmaq olar. Əgər yox, dediyimiz fəsadlar törənibsə, təbii o xəstələr, yəni yer dəyişmiş çoxsaylı qabırqa sınıqları olur, ağciyərlərin zədələnməsi, yəni pneumohematoraks kimi ağırlaşmalar olursa. Ən çox da transplantrovka düzgün olmur, ona görə zədələnir də. Təbii, ola bilər ki, ilkin olaraq düz qeyd edirsiniz ki, xəstə qabırqa sınır ancaq fəsadlaşma yoxdur, yəni ağciyər zədələnməyib. Amma transplantrovka vaxtı düzgün xəstənin daşınmasında baş verən hər hansı bir düzgün yol verilmə, sərf yanaşma, düzgün yanaşma olmur və xəstəxaniyyət çatdırılana qədər artıq olur bu fəsadlaşmış bir forma. Onu biz çanaq sümüklərinin sınıqlarına da şamil eləyə bilərik. Məsəl üçün, çanaq sümüklərinin sınıqları da bilirsiniz ki, çanaq boşluğu orqanlar var və onların zədələnməsi ola bilər. O da ola bilər ki, travmanın da zədələnmə olmasın. Transportirovqa düzgün olunmayanda zədələnmə olar və ya da ilkin ola bilər, yəni ilkin zədələnmədə də fəsadlaşmış sınıqlar ola bilər. Bunların müalicəsi təbii stasionar şəraitdə aparılmalıdır, xüsusi həkim nəzarətində daimi qalmalıdır. Ehtiyac olduğu hallarda biz qabırqalara müdaxilə eləyib, yəni panel tipdə, yəni çoxsaylı sınıqlar deyirik, qabırqaların bir tərəfdə çoxsaylı sınıq, yəni bu zaman ehtiyac olur qabırqaları fiksasiya eləyirik xüsusi fiksatorlarla. O zaman açıq əməliyyətə gedirilir. Təbii, əgər ağciyər bəzən olur ki, zədələnir, müdaxilə eləmək mümkün olur, tarakotomiya deyir. Yəni, döş boşluğu açılır, orada qanaxma yerli olaraq dayandırılır. Qanaxma dayandırıqdan sonra təbii qabırqalara da müəyyən müdaxilələr olunur və sonraki müalicə davam edir. Davam edir. Yaxşı, doktorum, indi bax, bu çanaq sümüklərindən də biraz danışaq. Çanaq sümükləri, çünki ən çətin əldə olunan nahiyyələrdə yerləşdiyi üçün, yəni çətin oraya gedişat olduğu üçün hansı travmalar daha çox rast gəlinir sizə? Çanaq sümüklərinin sınıqları
bəli, ən ağır travmalardan hesab olunur. Hı. Yəni travmatik şok olaraq daxili qanaxma və travmatik şokun əmələ gəlməsi qısa müddətdə. Yəni bu cür xəstələrin hətta bayaq qeyd etmişəm, bir yerdən digər yerə müdaxiləsi zamanı da, yəni təxliyyət zamanında ölüm halları belə baş verə bilər. Yəni o cür ağır tipli sınıqlara aid olunur. Yəni bu cür xəstələr təbii onların sonrakı müalicələri də elə ilkin olaraqdan necə ki qədəri ağırdır. Yəni müalicə taktikaları da bir o qədər belə deyək çətindir və çox mürəkkəb müalicə tələb edən bir sınıqlardır. Yəni bunlara da ehtiyac olduğu hallarda, yəni əgər ehtiyac varsa biz müdaxilə eləyib sanox sümüklərini fiksasiya edirik xüsusi fiksatorlarla, implantlarla. Yəni ən ağır belə tipli sınıqların da bərpa eləmək mümkündür. Bəli, vaxtında və yerli müdaxilə olunarsa, məsələn ən çox rast gəlinən simfizin cırılması, yəni sanox sümükləri iki ortadan ikiyə ayrılır. Yəni hətta bu tipli sınıqlara belə öndən arxadan müdaxilə edib vaxtında bərpa eləmək və xəstənin funksional həyatı bazı orqanları bərpa eləmək mümkündür. Vaxtında müdaxilə olunarsa. Doktor, son olaraq, bax, indi qabaqdan qarlı günlər gəlir, verilişin əvvəlində dediyim kimi, inanmıram ki, yəni, travmalanlar çox olmasın, sürüşkən yer və yaxud sürüşkən avtomobildə hərəkət. Pasientlərimizə, ümumiyyətlə, nəyin ki pasientlər, əhalimizə nəyi məsləhət görərsiniz, nəyi tövsiyə edə bilərsiniz? Təbii, yəni nəinki elə sürüşkən havada, belə adi bir həyatımızda da travmasız həyat mövcud deyil. Yəni, hər bir anda biz travma ilə qarşılaşa bilərik. Bacardığımız qədər qaçınmalıyıq. Yəni, travmalardan qaçmaq lazımdır. Yəni, özümüzü qorumalıyıq. Bu birinci şərtdə ehtiyatlı olmalıyıq. Və ikinci əsas şərtdə, yəni, bu bəzən bizdən asılı olmayan bir səbəblərdən olur. Yəni, nə qədər özümü qorusan da bu travma ortaya çıxır. Bir dənə mən xahişim o ola bilər və belə tövsiyəm ondan ibarət ola bilər ki, düzgün və vaxtında düzgün mütəxəssisə müraciət olunsun. Yəni, bu işin ən əsas hissəsidir. Yəni, lazımsız yerlərə, lazımsız həkim, deyə yel həkiminə filan bunlara müraciət olunmasın. Vaxtında həkimlərimizə müraciət etsinlər və vaxtında müdaxilə olunsun və bu işin nəticəsi daha yaxşı olacaq. Nəinki, təkrarı müdaxilələrdən sonra. Çox sağ olun, doktor. Təşəkkür edirəm. Gəlişiniz üçün, bizə gözəl informasiya verdiyiniz üçün, insanlara belə gözəl tövsiyələr verdiyiniz üçün ki, biz də yəqin ki, bizdən nə gəlir? Əlimizdən o gəlir ki, arzu edək ki, heç kim travma almasın, travmatoloqlara, həkimlərə də ehtiyac olmasın. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bugün biz travmalardan danışdıq. Qonağımız isə tibb üzrə fəlsəfə doktoru Fuad doktor Əyibov idi. Fuad doktor travmatologiya və ortopedik problemlərdən danışdı. Mən isə həkim kimi, elə Fuad doktor da mənə yəqin ki, fikirlərimlə razı olar ki, diqqətli olun, istər həyatda, istər məişətdə, istər hər hansı bir iş görərkən, hər hansı bir fəaliyyətdə olarkən, insanın başına gələn işlər, yəni ən az xüsusda travmatoloji məsələlər, onun tələskənliyindən, onun səbirsizliyindən və onun ehtiyatsızlığından əmələ gəlir. Çalışın həmişə, sağlığınıza fikir verin. Sağ olun, sağlıqla qalın.